Meyvə ziyansızdır deyib gecə meyvə yemək düzgün deyil. Bilirsən niyə deyirlər ki, pəhrizdə mütləq yumurta, ət məhsulları olmalıdır? Beyin həmişə bir boşqab yeməklə doyma siqnalını qəbul etdiyi üçün balaca qabda az yeməklə də doyacaq. Bugün elə bir mövzuyla qarşındayam ki, son vaxtlar çoxumuzun yaralı yeridir. Sən də əgər birinci gündən pəhrizdəyəm deyirsənsə və o birinci günlər heç gəlmirsə, bu gün də yeyim, sabahdan yediyimə fikir verəcəm deyirsənsə, onda diqqətlə mənə qulaq as. Sənə bu yolda kömək etmək üçün əlimdən gələni edəcəm. Məni dinlə və öz qeydlərini apar. İnan mənə, əslində bu o qədər çətin deyil. Artıq çəkinin sənə təkcə fiziki yox, mənəvi də təsir etdiyini bilirəm. Güzgülərə küsmək, heç nə yaraşmır deyə paltar almamaq. Bunlar mənim də başıma gəlib. Heç yadımdan çıxmır. Oğlumu dünyaya gətirəndən sonra 25 kilo çəki almışdım. Mənəvi çökdüyüm bir dönəmdə idim. Həyat yoldaşımın təkid etməsi ilə alış-verişə çıxdıq. Mağazada bir paltarı geyindim və bəyənmədim. Satıcı qız mənə yarı kinayə, yarı gülüşlə "Xanım, paltarda problem yoxdur, bu sadəcə sizin bədəninizə yaraşmadı" dedi. Sözün düzü, normalda kimsə mənə elə bir söz desəydi, yerində cavab verərdim. Amma o an dondum. Nə deyəcəyimi, necə reaksiya verəcəyimi bilmədim və dərhal mağazadan çıxdım. Həyat yoldaşım qonşu mağazadaydı. Yanıma gəlib soruşdu ki, niyə paltar almadın? İnansan ki, o sualı gözləyirdim. Düşün, orada küçənin ortasında dayanmışam, hönkür-hönkür ağlayıram. İçimdə yığılan bütün məyusluq, özünə inamsızlıq, güzgülərdən uzaq gəzmək istəyi, hamısı bir anda daşdı elə bil. Və o gün bir qərar verdim. Mən bu kilolardan qurtulacam. Özümə söz verdim ki, nə olursa olsun təslim olmayacam. Bilirsən nə oldu? O gündən sonra öz üzərimdə işləməyə başladım və ciddi pəhriz saxlamadan da o 25 kilonun hamısını geri atdım. Necə? Elə onu danışmaq üçün səbirsizlənirəm. Sən də bir çox insan kimi arıqsan deyə sağlam olduğunu düşünə bilərsən. Amma bu məsələ o qədər də sadə deyil. Bilirsən ki, vizual olaraq arıq görsənən insanın da daxili orqanlarında piylənmə problemi ola bilər. Buna visceral piylənmə deyilir. Qaraciyər, mədə, bağırsaq kimi vacib orqanlar bu piylə örtülə bilər. Onun dərialtı piydən fərqi odur ki, visceral piy bədənin dərin qatlarında yerləşir və çöldən hiss olunmur. Bu isə ürək-damar problemləri, yüksək qan təzyiqi, ikinci tip şəkərli diabet kimi ciddi sağlamlıq riskləri yaradır. Visceral piylənmənin qarşısını almaq üçün yuxunu və fiziki aktivliyini qaydasına salmalı və sağlam pəhrizdən istifadə etməlisən. İnan, sağlam olmaq üçün düşündüyün qədər ciddi rejimlər, bunu yeyə bilməzsən, ondan uzaq durmalısan tipli məhdudiyyətlər şərt deyil. Həm özünü yaxşı hiss edə bilərsən, həm də çəkini azalda bilərsən. Yəni demək istədiyim budur ki, mən bacardım, sən də bacaracaqsan. Buna əmin ol. Sən də mənim kimi o birinci günlər gəlmədiyi üçün çoxdan həsrətlə gözləyə-gözləyə, bu gün də yeyim, sabahdan yeməyəcəm deyib yerində sayırsansa, demək bu hissləri anlayırsan. Deyirəm axı, pəhrizlər, kəskin məhdudiyyətlər bəzən insanı daha çox stresə salır. Nəticədə ya yarıda buraxırıq, ya da kəskin çəki atırıq, sonra yenə özümüzü saxlamayıb nə gəldi yeyirik və 2 qat geri alırıq. Axı bu bizə lazım deyil. Bizə lazımdır ki, sürdürə biləcək bir rejim tapaq və uzun müddət ərzində həm psixoloji, həm də fiziki cəhətdən özümüzü rahat hiss edək. Nəysə, səni çox yormaq istəmirəm. Keçək əsas məsələyə. Ən önəmlisi rejim. Əgər arıqlamaq istəyirsənsə, mütləq qaydada rejimin olmalıdır. Rejim deyəndə ciddi bir şey nəzərdə tutmuram. Yemək və yuxu rejimin olsa bəs eləyəcək. Məsələn, sənə desəm ki, 11:30-dan axşam 19:30-a qədər istədiyin hər şeyi yeyərək arıqlaya bilərsən. İnanardın mənə? Amma bu mümkündür. Təbii ki, bu demək deyil ki, sən bu saat aralığında dayanmadan yeyə bilərsən. Minimum 4 saat intervalı ilə içində proteini, tərəvəzi, yüngül karbohidratı olan normal porsiyada qidalar qəbul etməyə diqqət et. Yəqin bu dediklərim sənə nəyisə xatırladır. Düz təxmin edirsən. Mən aralıqlı orucdan danışıram. Bilirsən niyə bu arıqladır? Çünki 18 saat var ki, sən heç nə yemirsən. Onda bədən əvvəlcə saxlanılan şəkəri, yəni qlikogeni enerji üçün istifadə edir. Bu su itirilməsinə səbəb olur. Glikogen bitəndən sonra bədən yağları enerji üçün yandırmağa başlayır. İnsulin səviyyəsi aşağı düşür, bu da yağ yandırmağa kömək edir. Bədən zədələnmiş hüceyrələri təmizləyir, nəticədə sağlamlığı artırır. Bu 18 saat ərzində təbii ki, aca bilərsən, xüsusilə də ilk günlərdə. Amma sən düşünsən ki, bu zaman sən hər saat kalori itirirsən, bu sənə motivasiya verəcək. Əgər səndə aralıqlı oruc etmək alınmırsa, gec saatlarda kalorisi az olan qidalar yeyə bilərsən. Məsələn, qatıq, kefir, tərəvəz, az miqdarda çərəz. Diqqət et ki, meyvəni gecə vaxtı yeməyəsən. Çünki onun içində fruktoza çoxdur və kökəlməyə daha çox səbəb olur. Meyvə ziyansızdır deyib gecə meyvə yemək düzgün deyil.
Ümumiyyətlə, günün ikinci yarısında meyvə qəbulunu azaltmağı məsləhət görürlər. Önəmli olan yediklərini balanslamaqdır. İlk öncə qidalarla bağlı bir neçə şeyi bilməlisən. Qidaların tərkibi haqqında bilmək çox vacibdir. Çünki bədənimiz hər qidadan fərqli şəkildə faydalanır. Məsələn, bilirsən niyə deyirlər ki, pəhrizdə mütləq yumurta, ət məhsulları olmalıdır? Bu sadaladığlarımın hər biri bədənimizin tikinti materialları olan protein, yəni zülalla zəngindir. Amma bu o demək deyil ki, başqa qidalarda zülal yoxdur. Məsələn, lobya, mərci, noxud, badam, qoz, fındıq, chia toxumu, kətan toxumu, günəbaxan toxumu, yulaf kimi qidalar zülalla zəngindir. Buna görə qidalanmada bu qidaların olmasına xüsusi diqqət et. Çünki zülalla bol olan qidaları yeyəndə həm tox qalırsan, həm də bədən güclü olur. Yəni uzun müddət acmamaq üçün çox yaxşı seçim. Sənə kimsə deyirsə ki, yağsız ye, onlara fikir vermə. Əslində sağlam yağlar bədən üçün çox vacibdir. Avokado, zeytun yağı, qoz fındıq bunlar həm dərini gözəlləşdirir, həm də bədəni güclü saxlayır. Yəqin eşitmisən ki, lifli qidalar yemək vacibdir. Bəs nədir bu lif? Gəl sənə izah edim. Həzm müddətində daha uzun müddət qaldığı üçün tox saxlayır, qəbizlik problemini həll edir, mədə-bağırsaq sistemində tam həzm olunmur deyə bədəni daha çox enerji yandırmağa məcbur edir, şəkərin qanına daha yavaş keçməsini təmin edərək qan şəkərini tənzimləyir, zərərli xolesterolu azaldaraq ürək-damar sistemini qoruyur. Bəs hansı qidalarda bol lif var? Tam taxıllı çörək, yulaf əzməsi, alma, armud, nar kimi qabıqlı meyvələr, brokoli, kök, ispanaq, çərəzlər. Liflə zəngin qidaları yeyərkən bol su içməyi unutma ki, həzm prosesinə dəstək olsun. İndi gəldik əsas məsələyə. Karbohidrat. Çox qəribədir ki, bizim həm düşmənimizdir, həm dostumuz. Nə onunla olur, nə də onsuz. Karbohidratlar pəhrizdə əsas enerji mənbələrindən biri olduğuna görə onlardan tamamilə imtina etmək əksər hallarda sağlamlıq üçün zərərlidir. Yəqin düşünürsən ki, nəyə zərərlidir? Beyin və sinir sistemi qlükoza ilə qidalanır. Karbohidratlar bədənə qlükoza təmin etdiyinə görə ondan imtina etmək əqli fəaliyyət və yaddaşda problemə səbəb ola bilər. Ancaq karbohidratların düzgün seçilməsi və miqdarının idarə olunması vacibdir. Yulaf, çovdar, arpa, bulğur, qəhvəyi, kinoa kimi tam taxıllı bitkilər, brokoli, kələm, ispanaq, yerkökü, balqabaq, kələm, pomidor, soğan, kartof, turp kimi tərəvəzlər, alma, armud, banan, kivi, nar, portağal kimi meyvələr, çiyələk, böyürtkən, moruq kimi gilə meyvələr ən yaxşı karbohidratlardandır. Karbohidratla zəngin olan qidaları yeyərkən diqqətli etməli olduğum məqam iki karbohidratı eyni vaxtda yeməməkdir. Yəni karbohidratları protein və liflə zəngin qidalarla tarazlamaq lazımdır. Əlavə bir metod da var. Kalori hesablayaraq arıqlamaq, yəni kalori defisiti. Etiraf edim ki, bir çox insana bu sistem yorucu gəlir, amma işə yarayır. İlk addım, gündəlik kalori ehtiyacını bilməlisən. Bu boy, çəki, yaş, cins və fəaliyyət səviyyəsinə görə dəyişir. Məsələn, normalda sənin gündəlik ehtiyacını 2000 kaloriya hesablasan, onun 500-750 kalori azaldırsan ki, həftədə təxminən 0,5-1 kiloqram çəki azalda biləsən. Bu yavaş, amma davamlı və sağlam bir arıqlama verir. Hazırda bir çox proqramlar, mobil tətbiqlər var ki, qidaların kalorisini hesablamaqda kömək edir. Sadəcə yediklərini qeyd edirsən, o da cəmləyib sənə nəticə verir. Əvvəlcə vərdiş etmək çətin olur, amma sən tədricən öyrəşirsən. Fast food, şəkərli və işlənmiş qidalar, ağ unlu məhsullar, yağlı və işlənmiş ət məhsulları, trans yağlar, çox duzlu qidalar zərərli olduğu üçün istifadə etməməyə çalış. Bilirəm, daimi pəhriz edib sağlam qidalanmaq bəzən sıxıcı ola bilər. Hələ hər yerdə gördüyüm pizza, burger, dönər, lahmacun reklamlarını demirəm. Buna görə də sənə bir təklifim var. Özünə bir məqsəd qoy və o kiloya çatandan sonra mükafat olaraq çit edə bilərsən. Yəni bir gün limitsiz və istədiyin hər şeyi yemək. Amma o şərtlə ki, sabahsı gün heç nə olmamış kimi pəhrizivə davam eləyə biləsən. Cheat day hətta bəzi mövzularda faydalı ola bilər. Belə ki, sən bədənində birdən kalori artışı etdiyin üçün şok effekti yaranır və metabolizman sürətlənir. Hətta çəki donmaları zamanı dietoloqlar bəzən cheat day məsləhət görürlər. Bundan başqa, mənim sənə ümumi məsləhətlərim də var. 1. Yaşıl çay iç. Onu daima pəhriz proqramlarında olmasının səbəbi yağ yandırma prosesini sürətləndirməsi, iştahı azaltması, qan şəkərini tənzimləməsi və sağlamlığa faydalı olmasıdır. 2. Kofeni şəkərsiz iç. Əgər bu dad sənə çox sərt gəlirsə, az yağlı südlə də içə bilərsən.
3. Çox çeynəməyə çalış. Həmçinin balaca boşqablarda yeyərək də beynini aldada bilərsən. Beyin həmişə bir boşqab yeməklə doyma siqnalını qəbul etdiyi üçün balaca qabda az yeməklə də doyacaq və çox yeməyinin qarşısını alacaq. 4. Eyni vaxtda yatıb, eyni vaxtda oyanmağa, yuxusuz qalmamağa çalış. Çünki beyninin daimi fəaliyyətdə olması və yuxu problemləri də çəki artımının səbəblərindən biridir. 5. Çəkinə uyğun su iç. Yəni gündəlik olaraq hər kiloqram çəkinə 30-35 ml su içməlisən. Məsələn, tutalım ki, sənin 60 kiloqram çəkin var. Maksimum 2 litr su içməlisən. Yeməkdən 20 dəqiqə öncə və 30 dəqiqə sonra su içmək səni daha tox saxlayacaq. 6. Fiziki aktivliyini artır. Xüsusi məşğələlər edə bilmirsənsə, getdiyin yolu piyada getməyə çalış. Lif yerinə pilləkənlərdən istifadə et. Çox qısa zamanda fərqi özün də hiss edəcəksən. 7. Yeməklərində ədviyyatlara üstünlük ver. Xüsusilə də istiot, zəncəfil tozu, pul biber yağ yandırmasını sürətləndirdiyinə, darçın isə şəkər istəyini azaltdığına və zərərli molekulları məhv edən antioksidantla zəngin olduğuna görə məsləhət görürəm. Hər şeydən önəmlisi iradəli olman və dediklərimi davamlı etməyə bacarmandır. Əgər bütün bu addımları atmağına baxmayaraq, yenə də ciddi nəticələr əldə edə bilmirsənsə, o zaman sağlamlığını yoxlatdırmanda fayda var. Məsələn, insulin və qan şəkərinin səviyyəsinə, qalxana bənzər vəzinin fəaliyyətinə, D vitamini, dəmir, kalsi, B12 və fol turşusu səviyyələrinə diqqət etmək vacibdir. Çünki bəzən çəki itirməyinə mane olan məhz bədənin daxilindəki gizli problemlərdir. Elə indi başlamaq üçün ən yaxşı vaxtdır. Get dediklərimə uyğun alış-verişini et və sabahdan pəhrizə başla. Nəticəni mənə yazmağı unutma. Ümid edirəm ki, mən sənə az da olsa kömək edə bildim. Əgər videomuzu bəyəndinsə, paylaşmağı və rəy yazmağı unutma. Növbəti videoda görüşənədək.